Yeni özel endirimler devam edir hanımlar. İndi isə ən sevilən dərslərimizi sizlər üçün endirdik. Hansı ki qış günlərində istirahət mövsümünə uyğun olacaq. Belə bir gözəl isti yun dəstimiz. Endirimlə xanımlar 100 manata belə bir kostyum əldə edə bilərsiniz bu ucunda. Növbəti bir gözəllik, hansı ki soyuq yerlərə gedəcəksiniz tətil günlərində. Bu gözəl dəstimiz gənc kilolu xanımlarımız üçün unikal bir seçim olacaq. Endirimlə 100 manata xanımlar belə bir dəst sizə təqdim edirik. 3 ədəddir. 42-dən 48-ə qədər ölçüləri mövcuddur. Eyni kostyumumuzun qara rəngi də son 2 ədəddir xanımlar. Soyuq istirahət yerlərinə belə bir gözəl dəstlərimizlə seçim edə bilərsiniz. Növbəti bir gözəllik, bu da belə bir yeni il af havalı lurex materialdan olan angora kostyumumuzdur. Son bir ədəd. Endirimlə dəstimiz 120 manatdır. Növbəti gözəllik, Sempre ən gözəl dəstlərimizdən biridir. Çuloşno lurex materialda xanımlar. Belə bir ədəd əla kostyumumuz var. Endirimlə 150 manatdır. Davam edirik dəst şəklində. Qiymətlər səslənir, şalvar və kofta daxildir dəstlərə. Belə bir lurex angorka gözəl kostyumumuz endirimlə 150 manatdır xanımlar. Bu modelimizdə bir ədəddir. Baxın, bu da yenə də belə bir şahtaq turları üçün rayonlara, istirahətə, otellərə seçim edə bilərsiniz. Elə şəhər içində də bu gözəllikləri seçim edə bilərsiniz. Endirimlə 150 manatdır kostyumlar. Bir zov rəngi son bir ədəd, qara rəngi 3 ədəd butikimizdədir. Yumşaq, yun, angora içində də belə bir parlaq simlər var hər birinin. Daha yaxından çəkirəm, görəsiz. Belə bir möhtəşəm dəstlərdir. Keçid alırıq növbəti modelə. Kilolu xanımlarımız üçün də, orta yaş samballı xanımlarımız üçün də eyni silsilədə belə bir dəstimiz var. Bu da şalvar üstü gözəllikdir. 150 manat endirimlə. İndi isə sizə təqdim edirəm növbəti modellər. Hansı ki ayrı-ayrı da əldə edə bilərsiniz bu dəstlərimizi. Təbii türkü xəzi ilə, italyan trikotajı ilə və orijinal Swarovski qaşlarla möhtəşəm belə bir fitrovka kurtka tək qiyməti endirimlə 250 manatdır. Şalvarlar isə endirimdə 100 manatdır xanımlar. Ayrı-ayrı da əldə edə bilərsiniz. İtalyan trikotajından bir daha qeyd edirəm. 3 ədəd var ölçülər. 3 ədəd ölçülər 42-48-dir boynu xəzdən olan. 3 ədəd də belə. Deməli, gördüyünüz kimi kapşonlu sport modeldə var xanımlar. Çox elegant və çox samballı xanımlarımız üçün seçim etmişik. Hansı ki yeni ildə bir daha qeyd edirəm. Tətilə, istirahətə, həftə sonu, şəhər kənarlarına mükəmməl seçimlərdir istirahət yerləri üçün. Üstü 170, şalvar isə 100 manat. Belə bir gözəllik endirimlərlə təqdim olunur. Və növbəti bir möhtəşəm ansambl deyərdim. Belə bir üçlü kompozisiyadır. Gözəl bir məhsuldur. İçində koftası, üstündə kurtka jiletkası, belə bir qalın, yumşaq və isti belə bir gözəllik şalvarla dəst şəklində xanımlar. Üçü birlikdə 150 manat. Jiletkası, koftası və şalvarı. Ölçülər isə 44-dən 50-yə qədər mövcuddur. 44-dən 50-yə qədər 4 ədəd ölçülər də mövcuddur. Hər birinizi bizə dəvət edirik. Bayram seçimləri bizimlə davam edir.